Bir daha salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varın, bugün olan son buraxılışıyla efirdə Murad İbrahimoğludur. Avro 2020 çərçivəsində Bakıda keçiriləcək sonuncu futbol qarşılaşması ilə bağlı bəzi yollarda hərəkət məhdudlaşdırılacaq. Bununla bağlı Dövlət Yol Polisi hərəkət iştirakçılarına müraciət edib. Bildirilir ki, yollarda təhlükəsizliyin təmin edilməsi məqsədi ilə Ziya Bünyadov prospekti ilə hərəkət edən sürücülər Bakı Nəqliyyat Agentliyinin yanından Xəlil Rıza Ulutürk, Böyük Şor Bulvarı, Atletlər kəndi istiqamətində, Heydər Əliyev prospekti ilə hərəkət edən sürücülər isə bir saylı asan xidmətin yanından Xəlil Rıza Ulutürk, Atletlər kəndi ətrafı, Böyük Şol Bulvarı istiqamətində hərəkətin məhdudlaşdırılacağını nəzərə alsınlar. Həmin əraziyə Təşkilat Komitəsi tərəfindən fərqlənmə nişanları ilə təchiz olunmuş nəqliyyat vasitələri daxil ola bilər. Fövqəladə Hallar Nazirliyinin nadiyyatı qurumları tərəfindən ötən gün 87 yanğına çıxış, bir nəqliyyat qəzası və iki halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin olunub. Ümumilikdə 3 nəfər, o cümlədən dənizdə batma təhlükəsi ilə üzləşən 1 nəfər xilas edilib. Tovuzda 2 yük maşını toquşub. Ölən və xəsarət alanlar var. Hadisə Bakı-Qazax magistral yolunun rayonun Düzqırıqlı kəndindən keçən hissəsində qeydə alınıb. Zil və MAN markalı yük maşınlarının toquşması nəticəsində bir nəfər ölüb, iki nəfər xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Tovuzda Polşadan gətirilən və Naches adlanan moruq sortunun becərilməsinə başlanılıb. Artıq ötən il əkilən tinglərdən bu yay məhsul götürülür. İri dənəli olması ilə fərqlənən, lakin dadı və alıcı qabiliyyəti baxımından çətinlik çəkməyən moruqların satışında da fermerlər heç bir çətinlik çəkmir. Qeyd edək ki, bunu nəzərə alaraq fermerlər növbəti ildən bu tikansız sort moruqların sayəsini bir qədər də genişləndirəcək. Alıcılara heç bir çətinlik olmur, çox gözəldir. Gəlir, alır, aparırlar, satırlar. Qiyməti nə bilim, gedir də mən 3 manata, 4 manata, 5 manata meyvə qutaran kimi bu meyvə gətirən ağacları kəsəcəyik. Bunun dibindən təzə zoğlar qalxır. Onları saxlayacaq, onlar üzə gələcək meyvə ağacı olacaq. Bunlar bir il yaşayır. Əgər saxlasan, ikinci il bu həmən effekti vermir. Ancaq gərək təzə zoğ çıxa. Qadın öyrənərsə öyrədər. Təhsilli bir qadın, təhsilli bir cəmiyyət deməkdir. Elə Ucarın Təzəşilyan kənd orta məktəbinin müəllimi Aynur İbrahimovanın da ən böyük arzularından biri cəmiyyətimizdə təhsilli xanımların çox olmasıdır. O bu səbəbdən təhsildən məhrum olan xanımları təmənnasız olaraq yenidən dərslərə cəlb edir. Daha ətraflı sıradakı sürətdə. 93-cü ildə orta məktəbi qutarmışam. Müəyyən səbəblərdən ali təhsil ala bilmədim. Ailə qurdum yəni. Amma sonra peşmançılığım çox oldu, dəstəyim olmadı uzun illər, yəni qınağa məruz qalmaqdan çəkinərək dalınca düşmədim. Ucarın Təzəşilyan kənd orta məktəbinin müəllimi Aynur İbrahimova oxumaq heç zaman gec deyil şuarı altında müxtəlif səbəblərdən təhsildən kənarda qalan valideynləri yenidən dərslərə cəlb edib. Hər gün kifayət qədər yol qət etməklə Göyçaydan Ucarın Uzqar kəndinə elm aşılamağa gələn Aynur xanım deyir ki, bu onun ən böyük arzusu olub. Məqsədi təhsil almaqdan məhrum olan xanımlara təhsil almasına şərait yaratmaq və onlara bu yolda təmənnasız dəstək olmaqdır. Əslində, burada əvvəlki illərdə xanımların təhsil alması biraz problemli olurdu. Daha çox onların, təbii ki, hamısı deyil, müəyyən bir az hissəsi, müəyyən bir qismi təhsildən yayınma halları baş verirdi ki, bu erkən nikah olma halları idi, maddi imkansızlıq mı deyək və yaxud da ki, valideynlərin düşüncəsi, ataların düşüncəsi ki, qız təhsil almasın.
Əvvəlki illərdə orta məktəbi bitirib, indi isə ana-nənə olan evdar xanımlar bu qrupa daxil olmaqla müxtəlif fənlər üzrə ödənişsiz hazırlıqlara qoşulublar. Və bundan sonra arzusunda olduqları ali məktəb kollecilərdə təhsil ala biləcəklər. Hər bir xanımı təhsil almasını vacib hesab edirəm. Yəni, cəhalətin qorxusu qadındır. Qadın öyrənərsə, öyrədər. Bu aksiya ilk olaraq Təzəşilyan kəndindəki xanımlar qoşulsa da, sonradan Ucarın digər kəndlərindən də müraciət edən valideynlər olub. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bugünə bu qədər. Efirimizi isə həmkarım Elnarə Məmmədlinin təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Elnarə, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buyurun, söz sizdədir. Təşəkkürlər.